Oğuzda karantin qaydalarını pozan çayxana aşkar edilib. Oğuz rayon polis şöbəsi əməkdaşlarının keçirdikleri tədbir zamanı rayonun Kərimli kəndi ərazisində yerləşən çayxananın xüsusi karantin rejimi qaydalarına zidd olaraq fəaliyyət göstərdiyi aşkar edilib. Həmin obyektə baxış zamanı orada olan müştərilər və çayxananı işlədən kənd sakini İmran Haşimovun sərtləşdirilmiş karantin rejimi qaydalarını pozduqları məlum olub. Onların barəsində inzibati xətalar məcəlləsinin 211-ci maddəsi ilə protokol tərtib edilərək cərimələniblər.